Herkese salam. Bugünkü videomuzda Toshiba C660 laptopunun anakartını diagnostik edeceğiz. Servisimize daxil olan laptopunuzda problem nədir? Şayet olunca start yoxdur və bataryanı qoşduğunuz zaman bir növ start almış kimi olur. Əslində tam start almır, burada start LED ışığı aktiv olur. Ümumiyyətlə, görüntü də yoxdur. Daha sonra mən güc qaynağına, ilkin diagnostika zamanı güc qaynağına bunu DC jackimizə bağladığımız zaman 0.45 mA bir axın var. Bu da normal deyil və böyük ehtimal ki, anakartımızda bir yerdə sinmələr var. Hal-hazırda sadaladıqlarımı bir sizə də göstərim. Bataryanı bağlayıram anakartımıza. Mən diqqət etdiyseniz, burada bizim start LED ışığımız aktiv olur. Çox az bir, belə deyim, közərt olur. Daha sonra qida blokunu bağlayayım. Və burada amperimiz 0.4 və 5 amper, hətta 6-ya qədər qalxır. Termal kameramızın köməklə baxacaq görək nə isinir. Qida bloku aktiv olunur. Əvvəl artıq burada bir isinmə var. Anakartımızın digər bölmələrində ümumiyyətlə isinmə yoxdur. Sadəcə burada isinmə var. Bu da bu isinmə bizim standby power, özür istəyirəm. Standby power nə idi? Burada giriş MOSFET'imizin ikincisində isinmə göründü. MOSFET'i çıxarmazdan əvvəl yenidən qida blokuna bağlayıram və ölçümlərimizi edəcəyəm. İlk giriş MOSFET'ini ölçümünə başlayaq. Deməli, burada bobinimiz var. Bobinimizdən 19 voltaj var. Birinci MOSFET'in çıxışına baxaq. Birinci MOSFET'imizin çıxışında voltaj var. İkinci MOSFET'in çıxışında isə 2.8 voltaj var. Bu isə normal deyil. Hə, bir şey də yoxlayaq. Burada görək, ümumiyyətlə, MOSFET'lərimiz gate ayaqlarında aktiv olma var mı? 17 voltaj göstərilir. 17 voltaj. Bəli, bu MOSFET'lər ümumiyyətlə aktiv olduğunu bildirir. Bir şey də qeyd edim. Bu MOSFET'lərin hər ikisi P kanallı MOSFET'lərdir. Yəni, pozitiv voltaj tətbiq edərək, belə deyim, bu MOSFET'ləri aktiv edilir. İndi isə multimetrəmizə yenə dönək. Burada müqavimət rejiminə çevirək. Daha sonra indi isə əgər bu MOSFET sinirsə, deməli nə etmək lazımdır? Çıxışındakı olan müqamətə baxaq görə qısa qapanma var mı? 7-8 mega ohm, bu yaxşı göstəricidir. 19 voltajda ümumiyyətlə qısa qapanma göstərmir. Əslində, qida blokuna baxdığınız zaman buradan müəyyən etmək olar ki, 19 voltajımızda bir, yüksək bir axım çəkəsi bir şey yoxdur. Çox aşağı axım çəkisi hər ehtimal ki, kiçik bir kontrollerdən qaynaqlanır. İndi isə yönlənirik hara? Yönləneceğimiz bölmə Standby Power Controller. Standby Power Controller'də bobinlərimizi müqamətinə ölçəcəyik. Bobinlərimizin müqamətinə baxaq. 2 ohm. Burada da 2 ohm göstərir. Hər iki bobində sıxımdan baxaq görək, burada PL4 deməli, PL4 hansıdır? PL4 budur. 3.3 standby power budur. 5 standby power budur. 3.3 normaldır. 5 voltajda 2 ohmdur. Normal qaydasındadır. Bir qısa qapanma yoxdur. İndi isə hansı pinləri ölçəcəyik? Müqamətini təbii ki, bizim LDO siqnallarımız var. LDO siqnallarımızı bu bizim standby power controllerimiz TPS 511-25A. 511-25A standby power controllerimizdir. Deməli, bildiyiniz kimi bunun yoxlanmasını
videolarımızda yetərincə bilgi var və burada biz 8-ci və 17-ci ayaqları yoxlamalıyıq. Deməli, buradan sıralama bu tərəfə doğru gelir və Vred 8-ci pinə baxaq. 45-10. 45-10 əslində qısa qapanma sayılır. Vred 17-ci pinimizdə yoxlayaq. Burada isə Vred Eldo 5-imiz pinində isə qısa qapanma yoxdur. Amma burada Eldo 3-də qısa qapanma var. Eldo'muzun 3.3 pindir. Və burada bu Eldo'muz bildiyiniz kimi multikontrollerimizdə qidalanır. Bu multikontrollerimizin ayrıca bir yeprom var. Yeprom'muzun deməli 8-ci pinu bu Eldo ilə qidalanır və gördüyünüz kimi yeprom'muzun Eldo ayağı da qısa qapanma göstərir. Multikontrollerin ətrafında olan Eldo ilə qidalanan kondensatorların hər hansına birinə toxunduraq. Bəli, burada da qısa qapanma göstərilir. Müəyyən etdik ki, Eldo xəttində qısa qapanma var. Bu Eldo xəttinin qısa qapanmasını yoxlamaq üçün kontroller bilirsiniz ki, çıxmalıdır. Və çıxdıqdan sonra bu xətti yoxlamaq lazımdır. Görək ki, yenə qısa qapanma var. Yoxsa kontrollerin özü qısa qapanma yaradır. Və yaxud da bunun çıxışında səs kartı, şəbəkə kartı kontrolleri, kartrider, multikontroller, yəni 3.3 Eldo ilə nə qidalanırsa onu qısa qapanmada saxlayır. Məsələn, BIOS YEPROM'un biz qidalandırıcı voltajını 8 olaraq bilirik. 8-ci ayaqda məsələn 3.4 kiloohm var. Bu əslində konversiyası olunan bir siqnaldır. Yəni bu Eldo birbaşa bura gəndərilmir. Stand by power'dan konversiyası olunur. Ona görə yəni MOSFET olur arada. O çıxışını qısa qapanmada göstərmir. Nəyəsə edəcəyimiz proses kontrolleri anakartdan ayıraq. Mən bir şey də yoxlamağı unutdum. MOSFET giriş MOSFET'lərimizin sağlamlığını da yoxlayıq. Multimetrəmiz buzzer rejimdədir. Qısa qapanma yoxdur. Qaydasındadır. Stand by power kontrolleri anakartdan ayırdıq. İndi isə yenidən Eldo pinini yoxlayaq. Qeyd edim ki, Eldo pini burada arxada da bir ədəd filter kondensatoru var. Bunu da yoxlasaq bizim işimizə yarayır. Multimetrəmiz müqavimət rejimdədir. Və 45 ohm hələ də qısa qapanma anakartımızda var. Burada müəyyən edirik ki, stand by power kontrollerimiz 50-50'ye bir sağlamlıq ehtimalımız var. Edəcəyimiz nə olacaq? Bura, yəni 8-ci pinlə, Eldo 3 pinlə, Vreq, yəni Vreq 3-ə tel atılır və sinən komponentimizə baxırıq görək nə isinir. Güc qaynağından 3.3 voltajımız nizamlanıb. İndi isə qida blokundan 3.3 anakarta veririk və sinən komponentimiz artıq göründü. Digər bölmədə bir isinmə yoxdur. Bu metalın parıldamasına görədir. Burada parıldım. Və bizim kristalımızda istilik yoxdur. Amma kristalımızda da istilik var və multikontrollerimizdə də istilik var. Bilmirəm, bəlkə də chipsetimiz və multikontrollerimizdə qısa qapanma olma ehtimal var. Lakin daha çox istilik belə deyim, multikontrollerdə görünür. Multikontrolleri anakartdan ayırmaq lazımdır. Daha sonra müəyyən edək görək chipset də xarabdır, yoxsa multikontroller. Hər ikisi də xarab olma ehtimalı var. Ona görə də multikontrolleri anakartdan ayırmaq lazımdır. Multikontrollerimiz anakartımızdan çıxartdıq. Yenidən bir müqavimət ölçümünə baxaq. Bəli, artıq miqom olaraq var. Daha rahat olsun deyə buradakı filter kondensatoru yoxlayaq. Bəli, mega ohm artıq normal qaydadadır və multikontrollerimizin YEPROM flash'inin 8-ci pini də bu voltajla, Eldo voltajla qidalandırdı. Burada da dəyərlər normaldır. Həmçinin də burada
kondensatorlarda multikontrollerin kondensatoru da normal değere sahibdiler. Normal qaydasındadır. Burada da normal qaydasındadır. Chipsetimizden kaynaklanmaması yaxşı nəticə oldu. Çünkü chipset olarsa artık düşünürüm ki, müştəri təklifimi kabul etməyəcəkdir. İndi isə anakartımıza multikontrolleri lehimləyək və daha sonra multikontrollerden önce ümumiyyətlə standby power controlleri yükləyək, anakartı lehimləyək və baxaq görək LDO siqnalları aktiv olur mu, ona bir baxaq, daha sonra da multikontrollerimizi anakartımıza lehimləyərik təzəsinə. Standby power controller anakarta lehimlədi, lakin güc qaynağını bağlamazdan öncə ciddi bir fəsad olmasın belə, çünki standby power controllerin mən 50-50-yə işlədiyinə əminəm. Yəni tam əminlik deyə bilmərəm. Ona görə də buradakı müqaməti yenidən bir ölçürük. Ciddi bir problem yaranmasın. 2 ohmdur. Daha sonra burada LDO pini 5-ci pininə də baxaq. Burada da 2 ohmdur. Normal qaydasındadır. Bobinlərimizdə də baxaq bir müqamətdə bir fərq var mı? Normal qaydasındadır. Burada da normal qaydasındadır. İndi isə güc qaynağını aktiv edin və güc qaynağımızda 0.009 voltajımız var. Bobinlərimizin voltajını ölçək. Bəli, 3.3 aktivdir. 5 voltajımız aktivdir. Normal qaydasındadır. Multikontrollerimizin yefronunda da 8-ci pin. Buradakı pin dəyəri 8-ci pinimiz də normal qaydasındadır. İndi isə multikontrolleri anakartımıza lehimləyə bilərik. Multikontrollerimizi lehimlədim. Güc qaynağını bağlayaq və artıq standby power LED işığımız aktivdir. İndi isə anakartı bir yarım formada bir toplayaq, mikroprosesor RAM-ımızı anakartı start verək. Standby power LED işığımız artıq aktivdir. Amperimiz də 0.12, bu artıq standby power voltajı normaldır. Start veririk. Start aldı, 1 amperə qədər yüksəldi. Budur artıq. Anakartımızda görüntü var. Yenidən anakartı işə salaq. Bu qədər. Artıq anakartımız normal qaydada çalışır. Standart bir yöntəm idi, bilirsiniz, bəzi mənim videolarımda da bu yöntəmdən istifadə edirdik. Biraz sürətli şəkildə bu prosesləri keçdik. Artıq bu prosesləri düşünürəm ki, siz də bilirsiniz. Və multikontrollerin nasaz olduğunu müəyyən etdik. Termal kamera həm multikontrolleri, həm də az da olsa chipseti isindiyini göstərirdi. Lakin yaxşı nəticə, multikontrollerimiz sıradan çıxmışdı və normaldır. Nəyə görə deyəcəksiniz isimli? Çünki standby power LDO aktiv siqnalı həmçinin də chipsetə LP3VLP siqnal olaraq konversiyası olduğuna görə, ona görə də chipsetimizin də azca da isinməsi normal idi kənardan voltaj verdiyimiz halda. Bu qədər, inşallah növbəti videomuzda görüşərik. Sağ olun.